Nüfuzlu Zəbəjəngir jurnalının təşkilatçısı olduğu festival Pekində il ərzində keçirilən ən böyük qida festivalı hesab olunur. Ənənəvi illik tədbirdə 50-dən çox xarici və yerli qida şirkəti, restoranlar öz məhsullarını nümayiş etdiriblər. Azərbaycan Çindəki ticarət nümayəndəliyinin dəstəyi ilə xüsusi dizayn edilən stenddə milli mətbəximizin müxtəlif növ təamları, o cümlədən şah pulov, lülə kebab, müxtəlif salat növləri təqdim olunub. Bundan əlavə festival boyunca Azərbaycan şərabları və nar şirələri ilə bağlı təbliğat işləri aparılaraq iştirakçılara geniş məlumat verilib. Məşhur memar Zaha Hadinin dizayn əsasında inşa olunan Galaxy Soho-nun ərazisində keçirilən 2 günlük festivalı 20 mindən çox pekinli və şəhərin qonaqları ziyarət edib. Festivalda iştirak edən ölkələrin məhsulları haqqında Zəbəjəngir jurnalının internet səhifəsində məlumat yerləşdirilib. Beləcə festivalı ziyarət edən qonaqlar əvvəlcədən festivalda nümayiş olunan yeməklər və məhsullar haqqında məlumatlı olublar. Jurnalın festivalın yekununa dair buraxılacaq xüsusi buraxılışında Azərbaycan şərabları haqqında geniş məqalə dərc olunacaq.